Herkese salam dostlar. Bugün sizlerle birlikte Brawl Stars oynayacağız. Açılsın Brawl Stars'ımız. Dəqiqə. Girək Brawl Stars'a. İndi koltuğumuzu biz 750 eləyək, ondan sonra söndürəcəm. Bilmirəm 800 də eləyə bilərik. Məncə 762. Səs alaq. Oyunumuzun əsas mənim səsimdir uşaqlar. Hə, indi başlayaq. Ups. Tık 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 tık. Hop. Baz, sən nə elədin axı, baz? O, mendimiz bazı vurubdu. Qəşəng. Sən niyə donmusan axı? O, bazımız gol atmaq istəyir, bazımız gol atmaq istəyir. Bası oradan vura bilmədik. Nə pis oldu. Ops. Ops getdi yeryüzündəsən. Tuta bilmədik. Eyvah, 3 goldan da. Hələ bunlar 2 gol atana qədər biz məncə 1 gol atarıq. Ağlatmalıyam, ağlatmalıyam. Ağlamalıyam, ağlamalıyam, ağlatmalıyam. Ben heç ağla bilməyəcəm. Evet. Yollar ortaya içerisinde. Vuracağım. Vuracağım. Son gollar da atsalar yettik. Okey. Yok. Atak bizim Mendy. Mendy topu. Tutacaklar. Tuttum, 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 tuttum. Tuttum. Atarıq ya bir. Ata bilmədik. Nə pis oldu axı bu. Yox, yedik gol arkadaş. Boş boşuna öyle oynadılar, 2 dəqiqəmizi aparırlar. Atsınlar gollarını da bitsin de dayı. Onsuz da udacaq bizim udacaq şansımız yok. Qas gel bura qas. Qus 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 qus. Ciusu ciusu ciusu. Yok, yedik gol arkadaş. Ay benim bahtım. Ay benim kara bahtım. Yedik. Aha. Öyle etmeyeceğiz. 3 gol biz nətər atar? Sinirlenmeyin. Git buradan. Git buradan. Pis oyuncu. Eybi yoxdur dostlar. Motivasiyamızı itirmirik. Biz gəlin burada savaş topu çəkək. Uğur yoxdur. Uğur istəmədi. Seçmədi. Uşaqlar, səsim aydın gəlir. Uşaqlar. Mikrofonu takmışım. Halimiz biraz qarışıq. No problem. Hop. Gedir yapmağa, gedir yapmağa. Məncə ata biləcəm. Yes, atdıq. Emote atır. Ya biz de bir emote'umuzu ataq. Qarşı taraf biraz sinirlənir. Nə deyirsiniz? Hə. Yes, utduq. Tekrar veri 729 qəşəng az qaldı. Çöldən səslər gələ bilər. İndi mən bu birisi mikrofondayım. Səsim gəlir. Hey. Aa, mən bunu bağlamışam axı, ona görə. Mən bu dəqiqə danışdığım mikrofon yaxındakı mikrofondur. Uşaqlar, bunun bir dənə USB yeri var, yəni belə uzun. Onu taxanda oynamaq qəribə oldu. Amma öyrəşəcəyik. Minecraftda da elə idi uşaqlar. Minecraftda da elə idi. Bilsəz Minecraftda da elə idi. Çox pis donur. Adamı da adam gol atsın da mən nətər etməyim. Çox pis günlər yəni. İnternet. Əzizim cennetim, nə olar güzel artıq. Mən atamayacağım, mən qaçıram. Ben bıkkınım. Bıkkınım bu oyunun şeyinin, hayatının. Şaka şaka. Ne kadar oyun o kadar yaxşı. Adamla ağlaşma qurduq. Ağlaşma. 740. Qəşəng, son bir tur. Bu turda oynayırıq. Məncə söndürmək istəyirəm. İstəyirəm çox qısa kəsmə. Bu video 2 abunə, bir 2 like gəlsə daha yaxşı. Az istəyirəm. Az, bir like, bir abunə yeyəcəm axırda. Amma 2 like, 2 like, 2 abunə gəlsin. Ya da bir abunə, 2 like. Çıxdılar, eybi yoxdur. Hey, sesim gəlir, bu birisi mikrofondayım. Dakika. Onu söndürebilsem. Ey, mənə vurmayın. Mənə vurmayın. Mən axı sahib deyiləm. Bunu necə söndürəcək? Bu söndü. Okay, no problem. Bir de oyunumuza keçək. Geliyorum. Yaxın mikrofonu. Keçim mən seçim. İlk gol məndən olacaq axı. O boyda emot atmıştım. O boyda emot atmıştım. Axı siz mənə niyə bunu edirsiniz? Vuruq, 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 öldürdük, öldürdük, qəşəng. Amma bu adamı öldürə bilmədik. Deyəsən, aha, öldürdük. Qəşəng, Edgar sana vura bilməyiz. Ay, Edgar bizi vurdu. Qəşəng, sen de onun işini bitirdin. Qəşəng, Vezi attı qolu. Vezimizi attı qolu. Birdən emotumuzu ataq. Bizim Edgar'da bu. Çok zor oynuyor konkret. Tamam. Uşaqlar, beləlikcə koltuğumuzu 750 eləmə aşamasında belə bir finişə çatdıq. Ümid edirəm gələn bölümlərdə bunu PVC yeyəndə də yeyərik. Yəni gələn bölümlərdə də inşallah bunu PVC kasacağıq. Gəlin bunu bir də açaq. Şöyle kasta hediyemiz varsa hediyemizi bir də oynayaq. Hediyelerimiz qurtarıb maalesef. Neyse uşaqlar, özünüzə yaxşı baxın. Sağ olun. Görüşənədək.